Salam əziz şagirdlər, 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 69-a baxırıq. Biz bu səhifədə dairəvi diaqram haqqında danışacağıq. Dairəvi diaqram nədir və nə üçün istifadə olunur? Deməli, dairəvi diaqram verilən hissələrinə görə məlumatı təqdim etmək üçün istifadə olunan əlverişli qrafik formadır. Dairəvi diaqram qrafik formadır və bu qrafik forma vasitəsilə məlumat təqdim edilir. Amma məlumatlar verilən hissələrinə görə təqdim edilir. Yəni, dairəvi diaqram çəkilir və dairəvi diaqramda məlumatın öz hissələrinə görə, yəni verilən hissələrinə görə təqdim edilir. Aydın oldu. Baxaq nümunəyə və nümunə əsasında izah edək. Yazılıb ki, Aytəngilin bağındakı 30 qızıl gül kolunun 1/2 hissəsi qırmızı, 1/2 hissəsi qırmızı, 1/3 hissəsi çəhrayı, 1/6 hissəsi isə ağ rəngdə güllər açır. Bu məlumat dairəvi diaqramla təqdim edilmişdir. Hər rəngdən olan gül kolunun sayını tapın. Deməli, baxan kimi başa düşməyə çalışıram ki, daha doğrusu oxuyan kimi başa düşməyə çalışıram ki, Aytəngilin bağındakı 30 qızıl gül kolunun nəyin? 30 qızıl gül kolunun. Deməli, əsas məlumat budur. 30 qızıl gül kolundan söhbət gedir. Deyir ki, 30 qızıl gül kolunun 1/2 hissəsi qırmızı rəngdə güllər açır. 1/3 hissəsi çəhrayı rəngdə güllər açır. 1/6 hissəsi ağ rəngdə güllər açır. Tap da deyir, bu kolları tap gör nə qədərdir? Nə qədər qırmızı açır, nə qədər ağ açır, nə qədər çəhrayı açır. Bax, bu məlumatı verilmiş hissələrdən, bax bu hissələrdən, baxın bu hissələrdən istifadə edərək dairəvi diaqramda bizə göstəriblər. Gəlin baxaq dairəvi diaqrama. Dairəvi diaqrama baxanda görürəm ki, burada dairə çəkilib. Təbii ki, bu dairə kolların sayını göstərir uşaqlar. 30 qızıl gül kolu yoxdur. Bax, bu dairə 30 qızıl gül kolu deməkdir. Aha, 30 qızıl gül kolunun 1/2 hissəsi qırmızıdır. 1/2 isə yarı deməkdir. Dairəni yarıya bölüblər və sağ tərəfə yazılır 1/2. Yəni, bu 30 qızıl gülün yarısı, yəni 1/2 hissəsi, 30 qızıl gül kolunun yarısı, yəni 1/2 hissəsi qırmızı güllər açır. Sonra isə digər tərəfə baxın, uşaqlar. Yazıblar ki, 1/3 hissəsi çəhrayı güllər açır. Deməli, 30 qızıl gül kolunun, yəni bu dairənin 1/3 hissəsi çəhrayı rəngdə güllər açır və 1/6 hissəsi isə ağ rəngdə güllər açır. Başa düşdük dairənin mahiyyətinə. Ortadan 2 yerə niyə ayrıldılar? Çünki dairə 30 qızıl gül kolunu göstərir. Və bu 30 qızıl gül kolunun 1/2 hissəsi, yəni yarısı qırmızı rəngdə açır. Ona görə yarıya böldürür. Aydın oldu? Suala baxaq. Sualda deyilir ki, hər rəngdə olan gül kolunun sayını tapın. Tapaq. Deməli, biz bilirik ki, qırmızı rəngdə var, ağ rəngdə güllər açan var, ağ yox. Ağdan sonra, qırmızıdan sonra yazılıb nə? Çəhrayı. Çəhrayı rəngdə güllər açan kollar var və ağ rəngdə güllər açan kollar var. Birinci qırmızı rəngdə güllər açan kolların sayını tapaq. Deməli, biz bilirik ki, nə qədər kol var uşaqlar? 30 kol var. Baxın, 30 kol var. Düzdə qızıl gül kolu var. Böyük bir dairə onu göstərir. 30 qızıl gül kolunun 1/2 hissəsi qırmızı rəngdə açır. Deməli, mən 30-un 1/2 hissəsini tapmalıyam. 30-un 1/2 hissəsini tapmaq üçün nə edəcəm? Ədədin hissəsini tapanda nə edirdim? Mən verilən ədədi, yəni 30-u, hissə göstərən kəsrin, yəni 1/2-in məxrəcinə bölüb, yəni 2-yə bölüb surətinə vurmalı idim ki, tapa bilim ki, 30 qızıl gül kolunun 1/2 hissəsi nə qədər? Bərabər qoyuram, həll edirəm. 30-u 2-yə böldüm 15, vurdum 1-ə, etdi 15. Deməli, 15 qızıl gül kolu var imiş ki, bunlar qırmızı rəngdə güllər açırmış. Bir də deyirəm, 30 qızıl gül kolundan 15-i qırmızı rəngdə güllər açırmış. Baxanda da görürəm ki, bu dairə bütövlükdə nə deməkdir? 30 qızıl gül deməkdir, düzdür? Və deyir ki, 1/2 hissəsi, yəni yarısı da yarısı, ortadan tən ortadan da bölmüşük. Yəni 30-un yarısı nə qədərdir? 30-un yarısı 30/2-dir, 15 deməkdir. Deməli, 15-i qırmızı rəngdə güllər açır. İndi isə çəhrayı rəngdə güllər açanların sayını tapaq uşaqlar. Biz bilirik ki, 30 qızıl gül kolunun, yəni bu böyük dairənin 1/3 hissəsi çəhrayı rəngdə
güller açır. 30 kızıl gül kolunun 3'te 1'i çehrayı renkli güller açırsa mən 30'un 3'te 1 hissəsini tapmalıyam. 30'un 3'te 1 hissəsini tapmaq üçün nə edərəm? Verilən ədədi, yəni 30'u hissə göstərən kəsrin məxrəcinə bölərəm, yəni 3'ə bölərəm, surətinə vuraram. Bərabərdir. 30'u 3'ə bölsəm 10, 10'u da vursam 1'ə edər 10. Deməli, çehrayı rəngdə güller açan kolların sayı 10 imiş. Qırmızı rəngdə güllər açan kolların sayı isə 15 imiş. İndi isə ağ rəngdə güllər açan kolların sayını tapaq. Biz bilirik ki, 30 qızıl gül kolu var və bunun 6'da 1 hissəsi, yəni bu böyük dairənin, yəni bu 30 qızıl gül kolunun 6'da 1 hissəsi ağ gül açır. 30'un 6'da 1'ini tapaq. 30'un 6'da 1 hissəsini tapmaq üçün nə edirik? Ədədin hissəsinin tapılması qaydasından istifadə edərik. 30'un 6'da 1'ini tapmaq üçün 30'u, yəni verilən ədədi, hissə göstərən kəsrin, yəni 6'da 1'in məxrəcinə bölərəm, yəni 6'ya bölüb surətinə vuraram. Bu da bərabərdir. 30'u 6'ya bölsəm 5, 5'i də 1'ə vursam edər 5. Kol. Deməli, ağ rəngdə güllər açan kolların sayı 5 imiş. Çəhrayı rəngdə güllər açan kolların sayı 10 imiş. Qırmızı rəngdə güllər açan kolların sayı isə 15 imiş. Biz diaqrama baxdıq və diaqramda göstərilən hissələr əsasında məlumatları dəqiqləşdirdik və tapdıq ki, kolların sayı nə qədər imiş. Yəni, qırmızı açan, çəhrayı açan, ağ açan kolların sayı nə qədər imiş. Dairəvi diaqram verilən hissələrinə görə məlumatı təqdim etmək üçün istifadə olunur. Verilən hissələrə görə məlumatı təqdim etmək üçün istifadə olunan bir formadır, qrafikadır. Aydın oldu, qrafik formadır. Aha. Daha sonra bura baxsaq, baxın, bu ən gözəl üsuldur. Bu cür tapmaq elə ən gözəl üsuldur. Və bizə burada tam hissə modeli ilə də bu məsələnin həllini veriblər uşaqlar. Yəni, biz əslində dairəvi diaqram əsasında tapmalıyıq da. Düzdür, bizim mövzumuzun adı budur. Amma bizə tam hissə modeli ilə də veriblər ki, başa düşək. Amma mövzumuz dairəvi diaqramdır. Onun əsasında tapmalıyıq. Yazıblar ki, həlli. Tam hissə modeli ilə təqdim edək. Ən kiçik hissə 6'da 1'dir. Ümumiyyətcə hissələr hansılarıydı? 2'də 1, 3'də 1, 6'da 1. Düzdür mü? Deyir ki, bunun içində ən kiçiyi 6'da 1'dir. Hardan bilib? İki yolla bilə bilər uşaqlar. Birincisi, surətlərinə baxsam görərəm ki, baxın, burada yazıram. 6'da 1, 2'də 1 və 3'də 1'dir. Düzdür? Surətlərinə baxsam görərəm ki, surətləri bərabərdir. Surətləri bərabər olan, yəni surətləri bərabər olan kəsirlərdən məxrəci kiçik olan ən böyüyüdür, düzdür? Ən kiçik isə məxrəci ən böyük olan idi, düzdür? Bunu bilirdik də. Deməli, ən kiçik 6'da 1'dir, ən böyüyü 2'də 1'dir. Bunu bildik, yadımıza düşdü o qayda. Həqiqətən də ən kiçik hissə 6'da 1'dir. Aha, ən kiçik hissə 6'da 1'dir. Ona görə də bütövü göstərən bir düz bucağını 6 bərabər hissəyə bölək. Həqiqətən də bütövü göstərən bu düz bucağını 6 bərabər hissəyə bölüblər. Niyə 6 bərabər hissəyə bölüblər? İndi bir dənə də sizə izah edeyim. Buradan bərabər qoyuram. Deməli, biz bu kəsirlərin müxtəlif olduğunu bilirik, düzdür? Bu kəsirlər müxtəlifdir. Nəyə görə müxtəlifdir? Yəni, məxrəcləri müxtəlifdir. Bu məxrəcləri bərabərləşdirsək, elə 6-ya bərabərləşdirə bilərik də. Çünki 6 həm 6-ya, həm 2-ya, həm də 3-ə bölünür, düzdür mü? 6-da 1 olduğu kimi qalar, virgül. 2-də 1 nə cür yazaram? 2-ni vuraram, 3-ə eləyər 6. Surətdə 3-ə vuraram, edər 3, virgül. İndi isə 3-də 1-i, 3-də 1-in məxrəcini 6-ya bərabərləşdirək. 3-ü vuraram, 2-yə edər 6. 1-i də vuraram, 2 edər 2. Gördünüz mü? Aha. Baxın, biz məxrəcləri bərabərləşdirdik. Məxrəc nə idi? Məxrəc bir bütövün, bir vahidin neçə bərabər hissəyə ayrıldığını göstərdi. Deməli, bunlar elə birbaşa 6'da 1'i götürüblər ki, ən kiçik hissə ilə 6'da 1'dir. Deməli, məxrəc elə onun məxrəcinə bərabərləşdiriləcək. Yəni, 6 olacaq. Ona görə də biz də bərabərləşdirdik və sübuta yetirdik ki, həqiqətən də elədir. Yəni, bütöv, vahid, 6 bərabər hissədən ibarət olacaq. Baxın, bir dənə bütöv çəkdim, tam hissə modeli də. Bu, 6 bərabər hissədən ibarət olmalıdır. 1, 2, 3, 4, 5 və 6. Aha. Bu bütöv nəyə aiddir? Bu bütöv 30 qızıl gül kolunu göstərir uşaqlar. Düzdür mü? 30 qızıl gül kolu. 30 qızıl gül kolu 6 bərabər hissədən ibarətdirsə, mən burdan nəyi taparam? Elə bir hissəni taparam da, düzdür. Amma bir hissəni tapmamışdan əvvəl hər bir hissənin nəyi göstərdiyini, yəni hansı kolları göstərdiyini bilməliyəm. Baxın, 6'da 1 nəyi göstərirdi? Baxaq. 6'da 1 hissəsi deyir ağdır. Yəni 6 dənə bərabər hissədən bir dənəsi ağdır.
kez buradan işaretledim. Bir tane sağ altı gördünüz. Aha, sonra 2'de 1 var burada. Düzdür. 2'de 1 nedir yazdım? 6'da 3. Yani 6 beraber hisseden 3'ü nedir? 2'de 1 neydi? Kırmızı. 1, 2, 3. 3'ü kırmızıdı. Ve 3'de 1 neydi? 3'de 1'de 6'da 2'ye beraberleştirdim. Yani 6 beraber hisseden ikisi, bakın bu ikisi olacak çehraya. Demek ki bu kırmızı oldu, bu çehraya oldu, bu da ağ oldu. Şimdi bunları tapaq. Necə tapacaq uşaqlar? Biz bilirik ki 6 dənə hissə 30'a bərabərdirsə, bir hissənin nəyə bərabər olduğunu tapmaq üçün 30'u bölərəm 6'ya edər 5 kol. Yəni bir hissə 5 koldur. Əgər bir hissə 5 koldursa, mən tam hissə modelinə baxanda artıq cavabı tapmış olacağım. Baxın, ağ rəngdə güllər açan kolların sayı bir hissəyə bərabərdir. Gördünüz mü? Bir dənəsini işarələmişəm. Deməli, ağ rəng güllər açan kolların sayı 5 olacaq. 5 kol. Sonra qırmızı rəngə baxsaq, yəni qırmızı rəngli güllər açan kolların deməli sayına baxsaq, görərik ki 3 hissəyə bərabərdir. 1, 2 və 3. Baxın, 1, 2 və 3. Deməli 3 dənə 5 olacaq. 3 dənə 5 edir nə? 15. Bu da oldu nə? Qırmızı. Burdan yazdım qırmızı. Q. İndi isə çəhrayını tapaq. Ç bərabərdir. Çəhray 2 hissəyə bərabərdir. Biz də bilirik ki, hər hissə 5-dir. Onda 2 dənə hissə nə olacaq? 2 dənə hissə 2 dənə 5 olacaq. Yəni 10. Deməli 10 dənə çəhrayı rəng gül açan kol olacaq. 15 dənə qırmızı rəng gül açan kol olacaq. Və 5 dənə ağ rəng açan deməli kol olacaq. Yaxşı uşaqlar. Belə, biz çalışaq ki, bu modeli bərabər hissələrə ayırmaq istəyəndə ortaq məxrəcə gətirək və onlar əsasında ayıraq. Niyə? Çünki bu sizə daha rahat olacaq. Aydın oldu. Davam edək. Neçənci tapşırığını? Birinci tapşırığına başlayaq. Hələ ki, mövzu izahındaydıq. Deməli, səhifəni təzdən açıram. Və birlə başlayırıq məsələləri həll etməyə. Yəni birinci tapşırıqla başlayırıq. Aha, bir qoyuram və başlayıram. Deyir ki, 24 şagird arasında hansı musiqi alətində çalmağı öyrənmək istərdiniz? Hansı musiqi alətində çalmağı öyrənmək istərdiniz mövzusunda sorğu keçirilmişdir. Neçə uşaq arasında keçirilmişdir? 24 şagird arasında. 24 şagird arasında keçirilmişdir. Hansı musiqi alətində çalmağı öyrənmək istərdiniz? Bu sual ətrafında, bu mövzu ətrafında sorğu keçirilib. Aha, gediblər 24 nəfərdən bir-bir soruşublar ki, sən hansı musiqi alətində çalmağı istərsən falan belə soruşublar. Yaxşı. Daha sonra belə bir məlumat var ki, deyir, dairəvi diaqram bu sorğunun nəticələrini əks etdirir. Baxın, bu dairəvi diaqramdır. Sorğunun nəticələrini əks etdirir. Baxacaq indi ona. Bu məlumatları əsasən tapşırıqları yerinə yetirin. Əvvəlcə bir dairəvi diaqrama baxaq görək sorğunun nəticələri nədir? Sorğunun nəticələri deyir ki, 3-də 2 hissəsi tarı seçib, 4-də 1 hissəsi kamançanı seçib, 6-da 1 hissəsi sazı seçib, 6-da 1 hissəsi gitaranı seçib, 12-də 1 hissəsi skripkanı seçib. Bu dairə nəyi göstərirdi uşaqlar? Bu dairə şagirdlərin sayını göstərirdi. Yəni 24-ün 3-də 1-i tarı seçib, 24 şagirdin 4-də 1-i kamançanı seçib, 24 şagirdin 6-da 1-i sazı seçib, 24 şagirdin 6-da 1-i gitaranı seçib və 24 şagirdin 12-də 1-i skripkanı seçib. Başa düşdük burasını. Dairəvi diaqramın mahiyyətini başa düşdük. Dairəvi diaqram ümumi məlumatı göstərirdi. 24 şagird var. 24 şagirdi göstərir. Və içindəki hissələr şagirdlərin neçə hissəsinin hansı musiqi alətini seçdiyini göstərib. Aydın oldu mu? Keçək birincinin birincisinə. Görək nə deyir? Aha. Deyir ki, hər musiqi alətində səs verənlərin sayını tapın. Taparıq. Hər musiqi alətinə səs verənlərin sayını taparıq. Biz bilirik ki, tara səs verənlər neçə hissədir uşaqlar? 3-də 1 hissədir. Kamançaya səs verənlər 4-də 1 hissədir. Saza səs verənlər 6-da 1 hissədir. Gitaraya səs verənlər 6-da 1 hissədir. Və skripkaya səs verənlər 12-də 1 hissədir. Bir-bir yazaq və tapaq. Tar. Görək, tarı seçənlər neçə nəfərdir? Biz bilirik ki, neçə şagird var? 24 şagird var. 24 şagirdin neçə hissəsi tarı seçib? 3-də 1 hissəsi. Gördünüz, burada yazılıbdır 3-də 1. Deməli, 24 şagirdin 3-də 1-i
tarı seçib. Yəni mən 24 şagirdin 3-də 1 hissəsini tapsam, tarı seçənlərin sayını taparam. Düzdür? 24-ün 3-də 1 hissəsi tarı seçib. Deməli biz 24-ün 3-də 1-ini tapmalıyıq. Ədədin hissəsini tapmalıyıq. Ədədin hissəsini tapanda nə edirdik? Ədədi, yəni 24-ü bu böyük dairəni hissə göstərən kəsrin məxrəcinə bölüb surətinə vururduq. Ədədimiz nə idi? 24. Yəni 24 şagirdin 3-də 1-i tar seçib. Mən nə edəcəm? 24-ün 3-də 1-ini tapacağım. Bunun üçün nə edəcəm? 24-ü hissə göstərən kəsrin, yəni 3-də 1-in məxrəcinə böləcəm, surətinə vuracağım. Bərabər. 24-ü 3-ə bölsəm 8, vursam 1-ə edəcək 8. Deməli 8 nəfər şagird tarı seçib uşaqlar. Keçək növbətiyə. Nə yazılıb bura? Kamança. Görək kamançanı neçə nəfər seçib? Biz bilirik ki, kamança 24 nəfər içindən bu böyük dairənin içindən 4-də 1 hissəni kamançanı seçib. Bir də deyirəm, 24 nəfərin 4-də 1 hissəsi kamançanı seçib. Deməli, mən nə etməliyəm? 24 nəfər şagirdin 4-də 1 hissəsini tapmalıyam. 24-ün 4-də 1 hissəsini necə tapacağım? 24-ü hissə göstərən kəsrin, yəni 4-də 1-in məxrəcinə bölüb surətinə vuracağım. Bərabərdir. 24-ü 4-ə bölsəm 6. Vursam 1-ə edəcək 6. Deməli 6 nəfər kamançanı seçib. Keçək növbət yerinə yazılıb. Skripka. Gəlin skripkanı tapaq. Aha. Biz bilirik ki 24 şagirdin 12-də 1 hissəsi skripkanı seçib. 24 şagirdin 12-də 1 hissəsi. Deməli, biz 24 şagirdin 12-də 1-ini tapmalıyıq. 24-ün 12-də 1-ini tapmaq üçün nə edəcəm? 24 şagirdi hissə göstərən kəsrin məxrəcinə, yəni 12-yə böləcəm və surətinə vuracağım. Bərabərdir. 24-ü 12-yə bölsəm 2, 2-ni də 1-ə vursam edəcək 2. Deməli, 2 nəfər skripkanı seçib. Aha, keçək növbətiyə yazıb gitara. Gitara seçənləri tapaq görək nə qədərdir? Gitara seçənlərin hissəsi verilib. Deyir ki, 24 şagirdin 6-da 1 hissəsi gitara seçib. Deməli, mən nə etməliyəm? 24-ün, yəni ədədin 6-da 1 hissəsini tapmalıyam. Gəlin tapaq. 24. Nə edirdik? Ədədin hissəsini tapanda nə edirdik? Ədədi hissə göstərən kəsrin məxrəcinə bölürdük. Böləcəyi 6-ya və vuracaq surətinə. Bərabərdir. 24-ü 6-ya bölsəm 4. Vursam surətinə, yəni 1-ə edəcək 4. Deməli 4 nəfər gitara seçib. Sonuncu isə sazdır. Görək sazı neçə nəfər seçib uşaqlar? Sazı seçənlər 24 şagirdin 6-da 1 hissəsinə bərabərdir. Deməli biz 24 şagirdin 6-da 1 hissəsini tapmalıyıq. Yəni 24-ü hissə göstərən kəsrin məxrəcinə böləcəm, 6-ya böləcəm və surətinə vuracağım. 24-ü 6-ya böləndə edir 4. 4-ü də 1-ə vursam edəcək 4. Deməli 4 nəfər də saz seçib. Skripka, daha doğrusu gitara seçənlərlə saz seçənlərin sayı bərabərdir. 4 nəfər burada, 4 nəfər də buradadır. Biz musiqi alətlərindən hansını da daha çox çalmaq istəyəni falan hamısını müəyyən etdik. Yəni hansı musiqi alətində çalmağı öyrənmək istərdin? Bu sorğu altında keçirilmiş sorğuda, daha doğrusu bu mövzu altında keçirilmiş sorğuda tar çalmaq istəyənlər, kamança çalmaq istəyənlər, skripka, gitara, saz çalmaq istəyənlərin sayını müəyyən etdik. 8 nəfər tar, 6 nəfər kamança, 2 nəfər skripka, 4 nəfər gitara və 4 nəfər saz çalmaq istəyir. Əgər bu uşaqların sayını toplasa, elə 24-ün özünü verəcək. Bu oldu birinci tapşırığın birincisi. İndi isə birinci tapşırığın ikincisinə baxırıq. Yazdım bura 2. Nə yazılıb? Deyir ki, kamança və sazı seçənlərin müqayisəsini kəsirlərin müqayisəsi üzərində təqdim edin. Yaxşı. Kamança seçənlər nə qədərdir uşaqlar? Kamança seçənlər nə qədərdir? Baxaq, hanı kamança buradadır. Deməli, 24 şagirdin 4-də 1 hissəsi seçib də kamançanı. Düzdür? Kamança seçənlər 4-də 1 nəfərdir. Aha, 4-də 1 hissədir. Düzdür mü? Sazı seçənlər nə qədərdir? Sazı seçənlər 6-da 1-dir. Aha, biz 4-də 1-nin 6-da 1-i müqayisə etməliyik. Baxaq görək necə müqayisə edəcəyik. Məxrəclər müxtəlifdir, amma kəsirlərin surətləri bərabərdir. Biz də bilirik ki, surətləri bərabər olan, surətləri eyni olan kəsirlərdən məxrəci kiçik olan böyükdür. Deməli, 4-də 1 hissə 6-da 1 hissədən böyük oldu. Yəni, kamança seçənlər saz seçənlərdən çoxdur. Aydın oldu. Keçək üçüncüyə. Deyir ki,
Saz ve gitaranı seçenlerin birlikte sayı ile tarı seçenlerin sayını müqayisə edin. Müqayisəni kəsirlərlə də yazın. Deməli, biz saz və gitaranı seçənlərin birlikdə sayı ilə tar seçənlərin birlikdə sayını müqayisə edəcəyik. Saz və gitara seçənlər neçə nəfərdir? Birinci bunu taparam uşaqlar. Yazılıb da burada. Saz və gitara seçənlər neçə nəfərdir? Baxaq. Saz seçənlər 4 nəfərdir. Gitara seçənlər də 4 nəfərdir. 4-ün üstünə 4 gələrəm. Edər 8 nəfər. Deməli, 8 nəfər saz və gitara seçib. Düzdür? Yəni, 8 nəfər bir yerdə saz və gitaraya aiddir. Düzdür mü? Aha, tapdıq bunu. Saz və gitara seçənlərin cəmini tapdıq ki, 8 nəfərdir. Biz bu 8-i tarı seçənlərlə müqayisə etməliyik. Tarı seçənlər hamı uşaqlar 8 nəfərdir. Aha, deməli, saz və gitara seçənlərin birgə sayı 8, tar seçənlərin sayı da 8-dir. 8-8-ə bərabərdir, gördünüz. İndi bizə deyir ki, bunu belə müqayisə etdiniz, bəli etdik. İndi isə kəsirlərlə də müqayisə edin. Gəlin kəsirlərlə də müqayisə edək. Yaxşı, baxaq. Saz və gitaranı seçənlərin kəsirləri nədir? 6-da 1 və 6-da 1-dir. Gördünüz, birinci nə edəcəyik? 6-da 1-in üstünə 6-da 1 gələcəyik. Tapacaq ki, neçə hissə saz və gitara birlikdə neçə hissədir? Bərabər qoyuram, məxrəclər bərabərdir. Ona görə məxrəc olduğu kimi qalır. Surətləri toplayıram. 1 üstə 1 elətdə 2. Bu da bərabərdir. Mən surət və məxrəci eyni bir natural ədədə bölə bilərəm. 2-yə bölə bilərəm hər ikisini. Kəsir xəttini çəkirəm. 6-nı 2-yə böləm 3. 2-ni də 2-yə böləm edir 1. Nə oldu? 3-də 1 hissə. Yəni, bu nə oldu uşaqlar? Bu, saz və gitara seçənlərin birlikdə kəsir hissəsi oldu. Aydın oldu. Mən bu 3-də 1-i 3-də 1-ə nəyinə müqayisə etməliyəm? 3-də 1 hissəni tar seçənlərlə müqayisə etməliyəm. Tar seçənlər hanı? Baxaq, bura tar seçənlər yazılıb da burada 3-də 1. Deməli, 3-də 1-i 3-də 1-lə müqayisə etsəm nə olacaq? Bunlar bir-birinə bərabər olacaq. Həqiqətən də 8-8-ə bərabər idi. 3-də 1, 3-də 1-ə bərabər idi. Kəsir hissələri də bir-birinə bərabər oldu. Keçək ikinci tapşırığa. Deməli, ikinci tapşırıqda nə deyir bizə? Deyir ki, cədvəldə ayaqqabı mağazasında həftə ərzində satılan malların çeşidi hissələrlə göstərilir. Cədvəldə ayaqqabı mağazasında həftə ərzində satılan malların çeşidi hissələrlə göstərilir. Gəlin cədvələ baxaq, görək nə başa düşürük burada. Baxanda görürəm ki, ayaqqabı satışı yazılıb burada, növü yazılıb, bir də hissə yazılıb. Qadın ayaqqabıları olub nə? 6-da 2 hissə, uşaq ayaqqabıları sualdır, kişi ayaqqabıları isə 6-da 1 hissədir. Başa düşdük burasını, bəli, hissələrlə göstərdik, bunu aydın etdik, başa düşdük. İndi isə birinci suala baxaq, nə deyir bizə? Uşaq ayaqqabısının satışına uyğun hissəni müəyyən edin. Bir də deyirəm, uşaq ayaqqabısının satışına uyğun hissəni müəyyən edin. İkinin birincisini yazırıq. Deməli, biz nə edəcək ikinin birincisində uşaqlar? Bizə deyir ki, uşaq ayaqqabısının satışına uyğun olan hissəni müəyyən edin. Biz bilirik ki, qadın ayaqqabısının satışına uyğun olan hissə 6-da 2-dir. Kişi ayaqqabısına uyğun olan hissə 6-da 1-dir. İkisi birgə nə qədərdir? Birinci bunu taparam. Gəlin tapaq. 6-da 2 ilə 6-da 1-i toplayaram. Edər nə? Məxrəc olduğu kimi qalar. Surətləri toplasam, 2-nin üstünə 1 gəlsəm, eləyəcə 3. Nə oldu? 6-da 3 oldu. Mən baxıram ki, bu kəsrin surət və məxrəcini 3-ə bölə bilərəm. Bəli. Bölək və ixtisar aparaq. Deməli, 6-nı 3-ə bölsəm 2, 3-ünü 3-ə bölsəm, 3-ü də 3-ə bölsəm, edəcək 1. Deməli, kişi və hanı kişi? Kişi 6-da 1-dir. Aha, kişi və qadın ayaqqabılarına uyğun olan hissələrin birgə cəmi 2-də 1 etdi. İxtisar apardıq, etdi 2-də 1. Düzdür. Aha, biz də bilirik ki, baxın. Biz də bilirik ki, bütöv nədən ibarətdir? Bütöv 1-dən ibarətdir. Düzdür. Yəni, kişi qadın ayaqqabılarını göstərən hissə, uşaq ayaqqabılarını göstərən hissə, kişi ayaqqabılarını göstərən hissə hamısı bir yerdə 1-dir. Bir vahiddir. Bütöv, yəni bir vahidə bərabərdir. Düzdür mü? Deməli, mən 1-dən, yəni onların hamısının birgə olan sayından, hissə sayından çıxsam 2-də 1-i, yəni qadın və kişi ayaqqabılarını birgə sayını göstərən kəsri, yəni 2-də 1-i çıxsam, nə qalacaq? Gəlin bunu tapaq. Bərabər qoyuram. Biri necə yazaram? Biri
bir tam ədəddir də. Tam ədəddən kəsr ədəd çıxıram. Bilirik də çıxılma qaydasını neyləyəcəyik? Bir tam ədəd olduğu üçün onu 2-də 2 formasında yazacağam. Yəni digər kəsrin məxrəcinə uyğun formada yazacağam. 2-də 2-dən 2-də 1 çıxacağam. Bərabərdir 2-də 1-ə. Deməli uşaq ayaqqabısının sayını göstərən hissə 2-də 1 imiş. Deməli bu uşaq ayaqqabısının hissəsində nə olacaq? 2-də 1. Yaxşı, birincini tapdıq. İndi ikinciyə baxıq. Deyir ki, cədvəldəki məlumatı dairəvi diaqramla təqdim edin. İkincini yazıram uşaqlar. 2 qoyuram və ikincini yazıram. Cədvəldəki məlumatı dairəvi diaqramla təqdim edin. Dairəvi diaqramla bu məlumatları təqdim edəcək. Tez bir dairə çəkək. Bu oldu bizim dairə. Daha sonra xətkeşimizi götürək görə nə edəcəyik? Deməli, deyir ki, burada nə deyir? Qadın 6-da 2-dir, uşaq 2-də 1-dir, kişi isə 6-da 1-dir. 2-də 1 nə deməkdir uşaqlar? 2-də 1 yarısı deməkdir. Düzdür, yəni dairənin yarısı uşaqlara aiddir. Tez bunu çəkirəm. Dairənin yarısı uşaqlara aiddir. Çəkdim. Aferin mənə, çəkdim. Bu nə oldu? Bir tərəf oldu, 2-də 1 yarı deməkdir. 2-də 1 oldu nə? Uşaqlara aiddir. Düzdür, 2-də 1 isə uşaqları göstərdi. Aha. Deməli, daha sonra deyir ki, 6-da 2 hissəsi qadındır, 6-da 1 hissəsi isə kişidir uşaqlar. Deməli, 6-da 1 hissəsi deyir də, 6 hissədən ibarətdir. Düzdür bu, bütövlükdə 6 hissədən ibarətdir və 16-da 1-i, baxın, haradasa belə 6-da 1-i olacaq kim? Olacaq kişi. 6-da 2-si isə, yəni bu hissə olacaq qadın. İndi gəlin bunları rəngləyək. Uşaq 6-da 2-si qadın idi. Qadın və nə olsun? Mavi olsun. Və kişi. Aha. Qara qələmimizi götürək və yazaq. Qara qələmimiz buradadır. 2-də 1 isə oldu kim? Bir dəqiqə qələmi götürüm. Hə. 2-də 1 isə nə oldu? 2-də 1 oldu uşaq. 6-da 2 oldu qadın və 6-da 1 oldu kişi. Aydın oldu. Bax, bu dairəvi diaqram vasitəsilə bu məlumatın təsviridir uşaqlar. Yaxşı. Davam edək. Neçənciyə baxaq? Üçüncüyə baxırıq uşaqlar. Üçüncüdə nə deyir? Deyir ki, bu ikinciydi uşaqlar. Gördünüz də. İndi üçüncünü buradan yazacağım. Qıraqdan yazacağım. Qəşəng. Üç qoyuram, yazıram. Aha. Üçüncüdə deyir ki, satılan uşaq ayaqqabılarının sayı satılan bütün ayaqqabıların yarısına bərabərdirmi? Bu doğrudurmu? Baxın, bu satılan bütün ayaqqabıdır. Görürsünüz bu dairə. Və onun yarısı nəyə bərabərdir? 2-də 1-ə. Düzdür? 2-də 1 nəyə göstərirdi? 2-də 1 uşağın ayaqqabılarını göstərirdi. Düzdürmü? Yəni uşaqların satılan ayaqqabıların hissəsini göstərirdi. Həqiqətən də bütün ayaqqabıların yarısı 2-də 1-ə bərabərdir. Düzdürmü? Yəni uşaq ayaqqabılarının satılan hissəsinə bərabərdir. Fikir nədir? Doğrudur. Səbəbini izah elədik. Doğru. Belə yazdıq. Keçək dördüncüyə. Yazılıb ki, həftə ərzində mağazada 96 cüt ayaqqabı satılmışdırsa, bunlardan neçə cütü kişi ayaqqabısıdır? Deməli, 96 cüt ayaqqabı satılıb, deyir, bunlardan neçə cütü kişi ayaqqabısıdır? Biz də bilirik ki, kişilərin ayaqqabılarının hissəsi nə qədər idi? Yəni, ayaqqabılarının satışını göstərən hissə nə qədərdir? 6-da 1-dir, düzdür. 96 cüt ayaqqabı satılıbsa, biz bu ayaqqabılardan neçəsinin kişilərə aid olduğunu tapmaq istəyiriksə, 96-nın 6-da 1 hissəsini taparam da. 96-nın 6-da 1 hissəsini tapmaq üçün nə edirəm? 96-nı, yəni verilən ədədi, hissə göstərən kəsrini, yəni 6-da 1-in məxrəcinə bölərəm, surətinə vuraram, yəni 1-ə vuraram. Bu da bərabərdir. 96-nı 6-ya bölsəm edəcək. Edəcək 16, düz dedim də, hə, edir 16, 16-nı da 1-ə vursam edəcək 16. Deməli, 16 cüt kişi ayaqqabısıymış. Yaxşı. Belə, ikinci tapşırıq da bitdi, indi isə üçüncü tapşırığa keçək. Səhvəni yeniləyim ən yaxşısı. Tapşırıq 3. Nə deyir bizə? Deyir ki, oteldəki yeməyin keyfiyyətindən razısınızmı? Sualı ilə qonaqlar arasında sorğu aparılmışdır. Aha, qonaqlar arasında sorğu aparılıb. Yeməklərdən razısınız?
Rəy soruşanların 2'de 1 hissəsi qismən razıyam. Onda 3 hissəsi razı deyiləm. Onda 2 hissəsi isə çox razıyam cavabını vermişdir. Başa düşdü burası. Birinci suala baxırıq. Deyir ki, sorğunun nəticəsini dairəvi diaqram şəklində təqdim edin. Təqdim edəydi uşaqla. Gəlin tez dairə çəkirik. Baxın, bura yazıram 1. Hər birinin hissələrini bilirəm donusda. Tez dairə çəkin bir dənə belə. Bu olsun bizim dairəmiz. Və nə deyir burada? Deyir ki, 2-də 1 hissəsi qismən razıyam deyir. 2-də 1 nə deməkdir? 2-də 1 yarı deməkdir. Tez dairəni yarılayıram. Çünki 2-də 1 var orada. İkidə bir hissəsi qismən razıyam deyib. Qismən razıyam deyib. Nə deyib ikidə bir hissəsi? Qismən razıyam. Yazıram bura. Qismən razıyam. Baxın bura deyib qismən razıyam. Qismən razıyam. Aha. Sonra davam edək. Qələmlə çəkərəm ən yaxşısı. Deyir ki, onda 3 hissəsi isə razı deyiləm. Onda 2 hissəsi isə çox razıyam deyib. Deməli, bura qismən razıyam aiddir. Bu hissə isə kimlərə aiddir? Razı deyiləm və çox razıyam deyənlərə aiddir. Və fikir versək görərik ki, onda 3, təbii ki, onda 2-dən biraz çoxdur da, düzdür. Deməli, mən hissəni çəkəndə, baxın, burada elə bil ki, yarı olacaq, düzdür. Yarı olur da, 2 olur, düzdür. Mən elə bil ki, buradan biraz aşağı tərəfə çəkməliyəm ki, razı olmayanların sayını daha çox göstərə bilim. Yəni ki, haradasa belə. Aha, çəkdik. Bu olacaq razı deyiləm. Razı deyiləm. Bu isə olacaq kimlər? Çox razıyam. Çox razı. Aha, indi isə rəngləyək. Bir. Qırmızı olsun. Yox, qırmızı olmaz. Sarı olsun. İki. Bir dəndə nə olsun? Olsun. Və bu da belə. Bitdim. Çəkdik. Nə deyirdisə çəkdik. Baxın uşaqlar. Deməli, 2-də 1 hissəsi, yəni yarısı qismən razıyam deyib. Çəkdim. Qismən razıyam oldu. Gördünüz, bu hissə, yəni 2-də 1 hissəsi yazın buradan 2-də 1. Oldu qismən razıyam. Sonra, onda 3 hissəsi razı deyiləm. Onda 3 hissəsi, baxın buradır. Onda 3 hissə razı deyiləm deyib. Onda 2 hissəsi çox razıyam deyib. Baxın, onda 2-də çox razıyam deyib. Qeyd elədim. Keçək ikinciyə. Buradan 2 yazıram. Səliqəyə yazırsınız. Sorğu 120 nəfər arasında aparılmışsa, çox razıyam cavabını verən qonaqların sayı neçə nəfərdir? Aha, sorğu 120 nəfər arasında aparılmışsa, çox razıyam cavabını verən qonaqların sayı neçə nəfərdir? Çox razıyam deyən neçə, nə qədər hissə idi uşaqlar? Baxıram ki, onda 2 hissə idi. Nəyin onda 2-si? 120-nin onda 2-si. Yəni, 120-nin 120 nəfərin onda 2 hissəsi çox razıyam deyib. Nə etməliyəm çox razıyamları tapmaq üçün? Mən 120 nəfərin onda 2 hissəsini tapmalıyam. Yəni, 120-ni ədədin, yəni 120-nin onda 2 hissəsini tapmalıyam. Ədədin hissəsini taparkən nə edirdik? 120 nəfər nəyəcək? Hissə göstərən kəsri məxrəcinə böləcək, yəni ona böləcək və surətinə vuracaq, yəni 2 vuracaq. Bərabərdir. 120-ni ona bölsəm 12 edir, 12-ni də vursam 2-yə edir 24 nəfər. Deməli, 24 nəfər çox razıyam deyib. Səhifə 69-dakı tapşırıqların hər birini işlədik uşaqlar. Tapşırıqlarımız bundan ibarətdir. Növbəti videoların izahında görüşərik. Hələlik.